1402-ci ildə Şirvanşah Şeyx İbrahimin əmri əsasında tikilən, orta əsr mənbələrində tez-tez adı çəkilən, Avropalı səyyahların haqqında bəhs etdiyi qədim Qobustan, Diri Baba türbəsi, rəvayət dolu mağara labirintləri, kurqanları, çoxsaylı pirləri və müqəddəs yerləri ilə hər kəsdə maraq oyadan əsrarəngiz məkan. Qobustanın özünə məxsus təbiəti ilə seçilən Sündü kəndi Münbüt yaylaları qoynunda yerləşir. Qobustan şəhərinin ən qədim yaşayış məskənlərindən biri olan Sündü kəndindəyik. Dəniz səviyyəsindən 750-800 metr hündürlükdə yerləşən bu ərazinin qədimliyi eradan əvvəl 4-cü minilliyə dayanır. Qədim yaşayış məskəni kimi öz tarixi abidələri ilə zəngin olan bu kənddə qədim məscidlər, qəbirdaşları və qəbirstanlıqlar mövcuddur. Sündü kəndi Albaniyanın Lipina vilayətinin ərazisinə daxil idi ki, bu ərazidə yaşayan insanlar ilk vaxtlar müxtəlif dini inanclara etiqad ediblər. Ehtimal olunur ki, məsciddən əvvəl bu ərazidə Ay Allahının məbədi yerləşirdi. 8-ci əsrdə ərəblərin Azərbaycana yürüşləri ilə Sündü kəndində də İslam dini yayılmağa başlayıb. Bu etiqadı möhkəmləndirmək məqsədi ilə kənddə Əbu Bəkir məscidi inşa edilib. ...920-ci ildə inşa olunmasına baxmayaraq, məscid hələ də kənd sakinləri tərəfindən istifadə olunur. Hamılıqla bura gəlib, cümə namazını qılırlar. Gözəl arxitektur quruluşa malik olan bu məscid, mən deyərdim ki, Azərbaycanda yox, bəlkə də İslam dünyasında öz orijinallığı ilə seçilən məscidlərdən biri idi. Vaxtilə bu əraziyə gələn Əzizə Cəfərzadə rəhmətlik göstərildi ki, belə bir tipdə arxitektura quruluşu olan məscidi mən Suriyanın Dəməşq şəhərində görmüşəm. Ona görə də bizim bu məscidin çox nadir tarixi kimi gözəl arxitektura quruluşunun olması da bu məscidin gözəlliyindən və özəlliyindən xəbər verir. Sovet hakimiyyəti dövründə uzun müddət öz fəaliyyətini dayandıran məscid Azərbaycan yenidən müstəqillik əldə etdikdən sonra bərpa olunaraq istifadəyə verilib. Məscidin üzərindəki daş kitabədə onun bərpa olunması tarixləri Hicri və Miladi təqvimlə qeyd olunub. Məscidin həm sağ hissəsində, həm sol hissəsində kiçik hücrələr var. Bu hücrələr nədən ötürü olur? Deyilənlərə görə vaxtı ilə zahidlər, sufilər insanlardan kənarda olmaq üçün, səs-küydən uzaq olmaq üçün bu həmin bu hücrələrə çəkilərək 40 gün ərzində burada ibadətlə məşğul olurdular. Yəni adi su və çörəkdən cüzi miqdarda qidalanma ilə 40 gün ərzində həmin bax bu hücrələrə oturaraq Allaha ibadətlə məşğul olurdular. Sündü kəndinin əsas özəlliklərindən biri də onunla bağlıdır ki, burada bir çox qədim adətlər hələ də qorunub saxlanılır. Zeynəb Hüseynova, Zaur Babayev, Mədəniyyət Xəbərləri.